Ermenlerin kabağında siz kanınızı koydunuz mu? Şimdi biz de o korpağımızın, o korpağımızın davasını görüyoruz. Niye biz öldürürüz? Niye biz öldürürüz? Görürsünüz mü şimdi? Bak dönen şurasından da ben her gün. Bu dönenler demir dediler. Kesinler, rahatlanacak. Polisler, polisler, içeceğim.
sarı gitmesi siz yolunuzu kesipler. He, ben hep yolunuzu, cihaya girdik yolunuzu kesipsin. Lan polis sen ne he he. Arbahtarı hamsını tapan geyden sizi. Meydan sevinci canlı yayındasınız. He. Biz öz sağlamımızı koruyoruz. Biz devlete karşı nümayiş eləmirik. Biz sağlamımızı sadəcə koruyoruz. Yani bu dərməni gətirib qovlar 2 kilometrdir. 2 kilometr. Zəhərdən tərpənləsi deyil. Axşam səhər zəhərdən tərpənləsi deyil. Biz sağlamımızı qoruyuruq. Prezidentdən razıyıq. Prezidentin Allah köməyində dursun. Bir daha prezident kömək eləsin. Xahiş edirəm. Sağlamımızı biz koruyuruz. Ben seni çıkıp attım.
Ben nasıl partiyim? Arkasında bir de çok bir bakım var benim. Her bir tarafında yaşıyor. 15 dakika. 15 dakika. Kaç kere kaç kere? Bir tarafa. Kaç kere? Ay sen, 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 ay
Ay sen ya. Gelin. Yok ya. Sen benim oğluna bağır aslanım. Ha dünya. Şimdi içine de bu dedi. Kimden bilmeyelim. Aksakka. Evet, sen benim oğlum. Aksakka. Sakit ol, biz de izahat edin. Hamı da eşitsin. Burada olanların hamısı eşitsin. Birinci mesele. Aksakka. Aksakka, karşı. Aksakka, sabır ol, bir dakika. Sözümüzü de birbirimize hürmet edelim. Ne olur ki? Birinci mesele. Birinci. Bak, biz birbirimizi başa düşmeye bacarmayacağız. Bir aile. Düz, Allah razı olsun. Biz bir ailede birbirimizi başa düşmeyeceğiz. Devletin bir mənalı işi, məqsədi ondan ibarət ki, əhalisinin sağlamlığını və təhlükəsizliyini qorusun. Düz. Kimin buna şübhəsi ola bilər? Heç kimin. Heç kimin buna. Biz də sağlamlığımızı qoruyuruq. Qadar. Ay əzizim. Bir dəqiqə xahiş edirəm. İcazə olar mən danışım. O danış keçdir. Rayon İcra Hakimiyyətinin rəhbəriyəm. Bax mən sizə deyirəm. Bu məsələlərlə bağlı çox əfsuslar olsun ki, bizim sakinlərimiz məlumatsızdır. Məlumatsızdır və bu məlumatı da kimlərsə onlara izah eləməyə çalışır, kimsə onu düzgün olmayan formada istiqamətləndirməyə çalışır. Mən rayon üzrə hökumətinin başçısı olaraq, cənab prezidentin səlahiyyətli nümayəndəsi olaraq burada sizin sağlamlığınızın, təhlükəsizliyinin təminatını həyata keçirən şəxsəm. Mənim bir nömrəli tapşırığım ondan ibarətdir ki, bizim insanlarımız, fərqi yoxdur Söyüdlü kəndi, fərqi yoxdur Poladlı kəndi, bütün insanlarımızın sağlamlarını qorumaq bizim ən ümdə vəzifəmizdir. İndi sual nədən ibarətdir? Sizin narahatlığınız nədən ibarətdir? İcazə verin, mən bunu sizə deyim. Siz çıxırsınız ərazidə 11 ildir fəaliyyət göstərən gölün fəaliyyətinə maneçilik törətmək. Ərazidə cari işlər görülür. Düzdür mü? O göl öldə dünən yaradılmayıb. Elədir, elədir. Göl orada 11 ildir var. Bizə deyiblər ora qapalı şəkildə. Bir dəqiqə xahiş edirəm. İcazə verin danışaq. Yəqin ki, burada olanların heç biri mütəxəssis deyil. Elədir, elədir. Ola bilər, olar. Yox, yəni şəxsən siz mütəxəssis deyilsiniz. Mütəxəssis olmasaq. Amma icazə, bəli. Gəlin hər şeyi mütəxəssisin cavab verməsinə və mütəxəssislərin buna rəy bildirməsinə icazə verək. İkinci göz tikiləcəkmi orada? Əzizim, icazə verin, mən yekunlaşdırım sözümü nədən ibarətdir. Bugün sizin narahatlığınız mövcud gölün sizin sağlamlığınıza zərərli olmasından ibarətdir. Elədir, elədir. Biz bu məsələni çox ciddi nəzarətdə saxlayırıq, bütün adiyyatı dövlət qurumları. Belə bir şey bilmənalı şəkildə ola bilməz ki, göl bizim sağlamlığımıza, biz də bu ərazidə yaşayırıq. Elədir, elədir. Şəxsən mənim yaşadığım yer o gölə yaxındır. Hamı öz canını sevir. Bir dəqiqə, üzr istəyirəm. Əzizim, bir dəqiqə, üzr, xahiş edirəm. Hamının canı özü üçün əzizdir. Mənim də canım özüm üçün əzizdir. Sizcə, mən o gölün təhlükəli olduğunu bilə-bilə, bununla necə razılaşa bilərəm? Elə deyil, elə deyil. Bir dəqiqə. Ay əzizim, 11 ildir göl orada fəaliyyət göstərir. Mənim demək istədiyim sizə nədən ibarətdir? Sizin bundan bağlı heç bir narazılığınız olmuyor. Bir dəqiqə. 11 ildə gölün burada olması bizim heç birimizə şükür Allaha heç bir təhlükə törətməyibdir. Nə? Bir dəqiqə. Əzizim, bir dəqiqə xahiş edirəm. Bir dəqiqə, bax, siz neçə vaxtı da... Ay, əzizim. Bax, mən rayon icra hakimiyyətinin rəhbəriyəm də. İcazə verirsiniz, mən danışım, siz qulaq asın. Siz nə istəyirsiniz? Siz istəyirsiniz ki, sizə izahat versinlər. İzahatı da mən verirəm də sizə. Xahiş edirəm, diqqətlə qulaq asın. Asın, sonra sualınız yarananda, mən sizin sualınızı cavablandıracağım. Yenə təkrarlayıram. İnsanlarımızın sağlamlığı hər şeydən önəmlidir bizim üçün. Dövlətin bir mənalı tapşırığı, dövlətin bir mənalı işi insanlarımızın sağlamlığını qormaqdır. Hamınız da bunu yaxşı bilirsiniz. Həyat şəraitimiz, sosial rifahımız, müqayisədə nə qədər yaxşıdır? Bir dəqiqə, xahiş edirəm, ona gəlib çıxacağım. İcazə verin, izahatımı verim. Göl burada 2012-ci ildən fəaliyyət göstərir və tam qanuni əsasda fəaliyyət göstərir. Göstərilən fəaliyyət nəticəsində heç bir sakinimizin nə həyatına,
nə sosial vəziyyətinə problem yaranmayıbdır. 117 bir dəqiqə. 117 nəfər şəxs bu kənd sakini 3567 nəfər kəndimizin sakini var. 117 nəfər şəxs zavodda fəaliyyət göstərir. Ən yuxarı 1000 manat əmək haqqı alır. Ən aşağı bir dəqiqə. Zavodda fəaliyyət əzizim, bir dəqiqə. Bax mən sizdən xahiş elədim ki, siz məni dinləyin, qulaq asın. 117 nəfər fəaliyyət göstərir. Bu rəsmi sənədlərdədir. Heç kim onu dana bilməz. Bu zavodun sual yaranır ki, rayonumuzun ərazisində fəaliyyət göstərməsi bizim kəndimizə nə xeyri var? Bəli, xeyri var. Nəinki kəndimizə, rayonumuza da xeyri var. Bizim rayon bir dəqiqə üzr istəyirəm. Rayonumuzun həyatında bu zavodun dolayısıyla necə deyirlər, iştirakı var. Kənd sakinləri işləyir. Rayonumuzun problemləri olur. Zavod o məsələdə dəstək göstərir. İndi 11 il orada olan gölün bu gün orada dava dalaş çıxmasında sual nədən ibarətdir? Bir dəqiqə. Ərazidə texnika fəaliyyət göstərir. Necə 11 il bundan qabaq fəaliyyət göstərirdi? O gölün orada necə deyirlər, torpaq bərkitmə işlərinin həyata keçirilməsi və digər məsələlərlə bağlı. İndi də o işləri, cari işləri görür. Nə dəyişdi ki, bu 11 il ərzində sizin sualınız çıxmadı? Bir dəqiqə. Ay ana, bir dəqiqə. Sonra uzaqlayarsan məni. Bu dəqiqə. Bəli. Dialoqa keçəcəyik. İkinci gölün tikilməyini deyilər. Ona cavab verə bilərsinizmi? Hələ ki, ikinci göldə söhbət getmir. Söhbət bir iki göldə gəlir. Bir dəqiqə. Üzr istəyirik. Yaxşı, onda siz danışın, mən də qulaq asın. Danışın. Biz soruşmaq istəyirdik. Biz soruşmaq istəyirdik. İndi icazə verirsiniz danışım, yoxsa yox? Yanaqlaşçı sözü yetimlaşdırıq. Kimin nə sualı olsa deyir. Nə sualını, əzizim? Sualımız vardı. Yetimlaşdırıq. Sizin yerinizə sual mən versəm ola. Kimin nə sualı olsa sizin yerinizə sual mən versəm ola, icazə verirsiniz. Bir dəqiqə dayan, əzizim. Şirkətin kimsiniz? Mən jurnalistəm. Şirkətin özünüzü təqdim edin. Fərid İsmayılov Toplum TV-dən. Şirkətin dəqiqə gözlüyün. Şirkətin dəqiqə gözlüyün. Sizin işinizi görməkdir. Mən sizə söz soruşuram. Sizin işimi öyrətməyin də. Mən vətəndaş bir dəqiqə. Siz vətəndaşların mənə sual verdiniz, siz məni geri. Vətəndaşın icazə verdi də yəni. Vətəndaşın verdiyi sualı icazə verdi. Mən də vətəndaşam, icazə verdim. Çəkilişə də mane. Buyur, sualını deyin. Bəli. Gün başında dedim. Evdən aparırlar məni səhər. Saat 8-də evdən götürürlər. 3 dənə polis gəlib, qradan forma. Mən doğumu evdən aparırlar. Məni evdən götürürlər. Sözümüz anladı. Yəni deyirəm məni bağışla. Fayda məcəl 100 istəyirəm. Mən də olmuşam Mehman Məlimyan da rəisəm. Evsən təbliğat aparsan deyirəm sizlərə aparsın. Mən təbliğat aparmam. Xalq aparır. Xalqın öz torpağına gedir. Mən heç kim mənim ağlımla getməz oraya gölə. Mən də bununla çıxdım gəldim. Dünənlər bizi aparıblar. Saxlayıblar. Məhkəmə elədilər aşağı. 5 nəfər saxladılar, mənim yaşıma görə məni buraxdılar. Bəli. 1500 manat cərimə, bəli kişi. 1500 manat cəza verəndə. Deyirəm möhtərəm hakim, mənim aldığım 200 manat pensiya. Bunu da sən 1500 manat mənə iştirak edəndən sonra mən nə ilə dolanmalıyam? Mənim günahımı deyil. Dərdimi deyil, adamım. Təxribat aparıramsan bunu deyil. Kimə müqavimət göstərmişəmsən bunu deyil. Və məni nəyə görə ki, məni gətirsəli də, mən 15 dedir, deyirsə sən yaşına görə vermirəm, sənə 1500 manat. İzahat verim. Mən dedim ki, qutardım. Deyirəm elə 15 tükən, 20 tükənlə mənə də vericilər. Amma mənim 1500 manatım yox. İcazə verin, indi danışın. Biz hüquqi dövlətdə yaşayırıq. Heç kim bu hüquqlar çərçivəsindən kənarda fəaliyyət göstərə bilməz. Nə özəl, nə vətəndaşlarımız. Nə şirkət, nə siz, nə mən, hər birimizin məsuliyyətimiz hüquqlarımızla məhdudlaşır. Bir dəqiqə. Birinci, vətəndaş, sual onda yaranır ki, vətəndaş niyə qanunsuz şəkildə əraziyə çıxıbdı və sərbəst toplaşmaq azadlığı da qanunla təmin olunur. Kənd ərazisi deyil, ora. Bir dəqiqə, kənd ərazisi deyil.
Bir dakika yoldaş, azizim. Siz öğretmiyorsunuz bana kanunu. Siz bir dakika, siz kimsiniz bu akşam? Ben vatandaşıma cevap veririm. Sen vatandaşın hükmünü niye pozursan? Biz ne yapacağız? Adı kanunu. Adı kanunu. Olar bir iki sualına cevap verirsiniz. Ne sakit ol, ne sakit ol, ne sorular bize bir bir tane ben kardeşe sual veriyorum. Kardeş. Biz de torpaqları vermiyoruz, öz torpağımızı hərrənməyə. Hay torpaqlarımızın çinləri düz, düz, çeşən sopayı, az da eləyir. 80 sopuza 870 manata verdi. Niye bu daha bakıp gülmək? Aşı Her an bir sual verirsiniz, cevabını da gözlemirsiniz. Necə eləyək? Hə, komçu, sual verirsiniz, cevabını da gözlemirsiniz. Yenə də deyirəm, bak, təkrarlayıram. İnsanların başqa şəxsə, başqa vətəndaşa zor tətbiq eləməsi qanundan icazə verir. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, polisin vəzifəsi, hüquq, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, icazə verin danışın. Bu danışın, bu dəfə qoxsa İndi senin kadın alım. Eğer İlham Əliyev bu pay torpağından heyvandarızın ve otarga torpağından orada verirse biz de torpağı pay verip de biz kimmiş de barak gelin. O hem pay torpağı. Otarga sahesinden pay torpağı olar mı? Hayır. Olar mı? İndi bizim yerimiz. Belediyenin eriş torpağıdır. O belediyenin de. Devletin ahalinin eriş torpağıdır. Ben Rahim.